Müdafiə Nazirliyinin mənimsəməyə görə tutulan Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi General-Mayor Nizami Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Cəlal Kazımov, Quru Qoşunları Maliyyə İdarəsinin sabiq rəisi Bayram Bayramov və Hərbi Dəniz Qüvvələrinin Maliyyə İdarəsinin sabiq rəisi Vüsal Əlizadənin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Hərbi Məhkəməsində keçirilən prosesdə təqsirləndirilən zabitlərin 2 həftə əvvəl qaldırdıqları vəsadətlərə baxılıb. Bundan əlavə, müdafiə tərəfi onları maraqlandıran bir sıra yeni məsələlərə toxunub. İlkin olaraq, müdafiə tərəfinin Müdafiə Nazirliyinə sorğu göndərilməsi haqda olan vəsadətinə baxılıb. Artıq bir neçə iclasdır, xüsusilə General Nizami Məmmədovun vəkili Rəşad Mirmehdizadə bu işdə əvvəl təqsirləndirilən, sonradan şahid qismində tanınmış polkovnik Rafael Xələfovun məhkəməsində təkrar dindirilməsini istəyir. Eyni zamanda təqsirləndirilən şəxslərin özləri də barələrində həbslə bağlı olmayan qəti imkan tədbiri seçilmiş Xələfovun yenidən dindirilməsində maraqlıdırlar. Generalın digər vəkili Cahangir Cavadov isə istintaqın yekunlaşma ərəfəsində olduğunu nəzərə alaraq başqa bir məsələyə diqqət çəkib. Müdafiə Nazirliyinin Satın Almalar və Təchizat İdarəsinin sabiq rəisi polkovnik Məlik Məmməd Qurbanov ifadəsində bildirmişdi ki, 5 il əvvəl şirkətlərlə əməkdaşlıqdan 20 milyon manat pul qazanılıb. Həmin pulun 19 milyon 600 min manatını isə baş qərargah rəisi general polkovnik Nəcməddin Sadıqova verib. 400 mini isə özünə qalıb. Qurbanov əlavə edib ki, Nəcməddin Sadıqov həmin 19 milyon 600 mindən 800 min manatını müvəkkili Nizami Məmmədova göndərib, lakin bunu təsdiq edən heç bir sənəd yoxdur. Nizami Məmmədov özü də Qurbanovun yalan danışdığını deyib. İndi bunu dəqiq müəyyən etmək mümkün deyil, çünki Nəcməddin Sadıqov ortada yoxdur. Hökmdə bunun nəzərə alınmasını xahiş edirəm deyə o vurğulayıb. Növbəti proses sentyabrın 20-sində keçiriləcək.